Allahverdiyev Xəlaf Fərəzoğlu. Aha, buyur. Məcburi köçüm, Laçın rayonu Çadınlar kəndindən. Gətirib bizə ev veriblər. Biz üç nəfər. Oğlum da daha evlənməlidir. Gətirib bizə iki otaq verirlər. Balacadır, ona yerləşmir. Nə də beşimiz yerləşmir. Və biz harada, uşaqları harada yatırdık? Belə. Deyər oğlun geçsin, kiralsın. Deyər oğlun geçsin, kirədə qalsın evlənəndə. Kim deyir sizə bunu? Onun adı nədir? Eldar Məlidir. Eldar Məlidir. Vəzifəsi nədir? Vəzifəsini bilmirəm nədir? Nümayəndədir. Başım komdadır, nümayəndədir. Yəni bu ilə bağlı müraciətiniz olub əvvəllər? Bəli, Əriyazov vermişik. Əriyazov vermişik ki, biz iki otaq istəmirik da, bizə Qobulan verin. Qobu şəhərcindən, parkından. Ona da deyir ki, yox elə nə vermişik, odur. Biz də yerləşmirik, qalmışıq elə o yerdən. Bilmirik neyini. Ola 5-dən. Yaşlı adamı yenib çıxa bilmirik. Pləkənlərlə. Bu gün yığışmısınız bu bugün binanın qarşısına. Yəni çağırırlar ki, bura. Aha. Ki, gör yöndəm eləyələr ki, nə təhər olsun. O da heç nə, heç nə eləmir. Oladırlar tamam. Yəni qəbul eləyiblər sizi bu gün. Allahdırlar, hə. İncə çıxırıq orada. Allahdırlar bizi. Gətirib elə yerdən adam gəlib ora yığılışıb ki, heç bilmirsən haralıdır, kimdir. Şamaxı uçar. Havaqdan işğal olur. Gəlib onlara da ev verir. Yaşayış yerimiz yoxdur. Kiraya da yaşayır. Müraciət etmişsiniz mi oyla bağlı? Bəli, Rövşən Rızayev özüm mən şəxsən gəlir. Nə deyib? Deyib ki, sənə ev verir. Əliyev Səyyab. Əliyev Səyyab, buyurun. Mən müharibəni veteraniyam. Burada birinci qrup 50 xəstə. Özüm xəstədir, cəhətləmə. Bizim otaqlı evimiz yanıb, zavodda yaşayırdı. Bu nə qədər ayırıq? Qardaş, bizə nə ev verən var, nə iş verən var, qalmışıq çöllərlə, buranamışıq çöllərlə. Hara müraciət eləmişsiniz problemlə bağlı? İcra hakimiyyətlə müraciət eləmişik, proqramı müraciət eləmişik. Hansı rayon icra hakimiyyətlə? Nə qədər rayon icra hakimiyyətlə? Nə deyiblər, cavab nə olur? İkinci gün gəl, birinci gün gəl, ortalıqda heç bir şey yoxdur. Cəzalar olacaq. Bu gün bəs bura yığılmaqda məqsəd nədir? Məqsəd bura yığılmaqda cənab prezidentimizdən İlham Əliyevdən həmin savalı düşünürəm. Qarşı ayağı bunu qardaşını tək olasın. Elbəcə rayonun qaşqına gəlmişik. 25 ildir kirada yaşayırıq. Yoldaşım indi xəstədir. Pulum verə bilmirik. Neçə il iki verirdik, amma indi da verə bilmirəm. İndi də gəlmişəm ki, buradan xahiş eləm, prezidentim mənim. Qurban olun, onun ayaqlarını atıyorum, bana bir ev versin, mən nəzərə alsın. Prezidentimə Allah ömrünü uzun eləsin, amma xahiş eləm, bizə bir ev versin, nə olar? Bizlər evimiz içində gəlir, yaşaya bilmirik, o şəraitdə kim yaşayar? Bizi nəzərə alsın da, nə olar? Müraciət eləmişsin əvvəl, harasın? Hara gedirik, Allah heç hara bizi qəbul eləmir. Mən indi eləyirəm ki, öncə də bir gün gəlmişik, bura içəri gedim, qolum az qala, valla içəridə qalmışdı. Paltarımı ayıb olmasın, əlimi soyundururlar. Problemimiz nədən ibarətdir? Problemimiz onunla bağlıdır ki, mənim oğlum Laçın məcburi köçkünüdür. Onun adına zaqitalarda Qaçqın Komun Səlahiyyətli nümayəndəsi Vidadi Hacıyev iş yeri açıb. Aha. Bizim heç bir halda xəbərimiz olmadan dövlət büdcəsinə saxtakarlıq edib. Onunla bağlı gəlmişəm. Dördüncüdür gəlirəm, heç bir tədbir görülmür. İki ildir dövlətin büdcəsindən pul ayrılır. Biz o pulu, oğlum işə getdiyi halda buraxmır. Yalnız özüm üçün gətirmişəm deyir. 4 dəfədir gəlirəm, heç bir tədbir görülmür bu adam. Heç mi qəbul etmirlər, yoxsa təkcə sizi? Yox, qəbul etdilər. Amma tədbir görülmür. Yəni, qəbul eləməklə heç bir şey olmur. Yəni, qəbul eləsələr də tədbir görülmür. Rövşən Rızayevin qəbuluna düşmək istəyirəm, orada yazmırlar. İmkan vermirlər ki, gedib dərdimi dağıtlar. Kim imkan vermir? Faik müəllim var içəridə. Neçə dəfələrlə qəbul eləyibdir, Mavinin də qəbulunda olmuşam. Yəni tədbir görülür. Ümumiyyətlə problemin kökü hardan qaynaqlar? Yəni kimdir konkret problemi yaradan sizə? Bizə problemi yaradan Qaxsaqıtala Balakən üzrə Salahiyyətli nümayəndəsi var Qaçqın Komun, Vidadi Hacıyev. Evlə bağlıdır, evim yoxdur. İki uşaqla qalmışam çöllərdə. Mən indi ev tələb edirəm, mənə deyirlər get, evim ev yoxdur, səbəb edir. Kim sizə deyir onu? Bu da belə oturan kişinin adı nədir? Qaçqın Komunda ev paylayan kişi. Get, gözlə, evin açan onda, onda da gələrsin. Eldar mənim de, kimdir bilmirəm. Vəzifəsi nədir o, bilmirsiniz? Hayır. Vəzifəsi nədir? Ev paylıyor da, kupon verir, açar verir cəmaatə, kupon verir.
Mənə dedi ki, ev yoxdur sizə, get. Ev olanda verəcəm. İki uşaqla qalmışam çöldə. Ev vermədi. Bununla bağlı müraciətiniz olub əvvəl harasa? Olub, çox olub. Mehriban xanım olub, İlham müəllim olub. Çox olub. Cavab nə gəlir? Cavab deyirlər, ev yoxdur. Gözləyin. Gözləyin, açana kimi gözləməliyəm. İndi mən də 30 ildir, mən də indi iki uşaqla qalmışam çöldə. Getməyəcəm, oturacam burada, mən ev tələb edirəm. Başqa heç nə yox. Evimi versin. Mən də ev istəyirəm. Vallah buralardayım. Evdə getib kişidə qaldım. İndi kişilərin adamı gəlsin mənim məhkəməyə verir. Məhkəmələrdəyəm. Cənab prezidentimizə xahiş edirəm. Mehriban xanıma xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm. Evlatlarımı evləndirə bilmirəm. Evim yoxdur. Kişilər keçir ki, evin xəzinəsi məni verirdi məhkəməyə. İndi məhkəmələrdəyəm. Gəlmişəm Rövşən müəllimə xahiş edəmişəm, Rövşən müəllim mənə deyir gözlə. Bir ilk gəlmişəm Sabir müəllimin qəbuluna. Sabir müəllim kimdir? Sabir müəllim də Rövşən müəllimin rəisi. Mavini. Deyib, amma demirlər konkret nə vaxt həll olar? Heç vaxt demirlər, xeyr. Deyirlər, gedin həll eləyəcəyik, gedin həll eləyəcəyik. Deyirəm ki, bax, yoldaşım rəhmətə gedib, qardaşım rəhmətə gedib, atam yoxdur, anam yoxdur, uşaqlarım böyükdür, evləndirmək istəyirəm, deyirlər, gedin gözləyin. Qalın utanıram, gedin məhkəmələrdə yarınlar. Evi gəlsin, sahibi məhkəməyə verib ki, evimdən çıxın. Gəlmişəm, gözləyirəm ki, bax, mən məhkəmələrdəyəm, mən ev istəyirəm. Rövşən müəllimin məhdubu var məndə, bax, mən Rövşən müəllimin məhdubudur, bax, Rövşən müəllim bunu mənə yolluyur, bax, bunu yolluyur. Bu mənim məhkəmənin məhdubudur, məhkəməyə veriblər məni. Artıq mən nə deyim, bilmirəm vallaha. Olur, xahiş edirəm, cənab prezidentimizdən xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm, artıq dərəcədə. Bəlkə də olan xəbərləri yoxdur, bilmirlər. Bizə baxsınlar, nə olar, xahiş edirəm. 120 manat mən pul alıram, çörək pulu. Mən ona necə dolanırım? Hiç şey vermirlər mənə, hiç şey yoxdur. Allahıma and olsun. İndi sənəti qoydum üstünün üstünə ki, mənə ev, camada payladığın kimi mənə də ev. Verdən uşağım, iki uşaqla qalmışam, deyirəm. Deyə get, ev yoxdur, ev açan olsun, onda gel. Dedim, para gedin. Küçədə qalmalıyam, iki uşaqla qalmışam. Nə olar, xahiş edirəm, gəlsin də, prezidentimiz gəlsin. Prezidentimiz onunla Mehriban xanımla xahiş edir. Prezidentimiz xahiş edir. Bizə köməkliyə. Köməkliyə eləsin. Bizdə bir müsabit alsın ki, ay xanım, siz nəsiniz, siz nədir, nə deyilir. Vallahi Quran haqqı deyilir ki, ilim ki, sən deyil qaçma uşaqsan, sən bizdən yaxşı kimsin. Vallahi billahi bacımı da ki, ilim gəlmişim. Allaha an olun. Yenə mənim, mən qaçıqlarım deyil, saçma klasika vurmamalı ya. Gelib keçinmə məni, mən qaçıqlarım deyilir, mən məcbur köşürəm. Mənim torpağımı versin, mən gelim evin içində olun. Bax, indi bu iki uşağı götürür, mən hara gedim, kimin qapısına gedim? Mənim yoldaşım da ikinci qrup 50, qalmışam belə uşaq işləmir eləmir. Özüm xadimətçiliklə mən özüm pul qazandım, qazandım. Mən evi haddan alıram.